الحمد لله والصلاة والسلام على رسول الله وعلى آله وصحبه أجمعين ثم ما بعد السلام عليكم ورحمة الله وبركاته Bu gün sizinlə bildiklərimi paylaşmaq fürsətinə malik olduğum üçün çox sevincliyəm. Bu silsilə dərslərlə biz Quran surələri haqqında öyrənəcəyik. Bu necə də gözəl başlanğıcdır. Bu gün Quran surələri arasında yəqin ki, haqqında ən çox bəhs edilən surə ilə bağlı danışacağıq. Bu surə haqqında olan çoxlu sayda təfsirlər və yazılar olduğu üçün haqqında qısaca danışmaq çox çətin olacaq. Amma bunun üçün çalışacağam. Və gəlin ən yaxşı yerdən başlayaq. Bəzən bu silsilə dərslərdə bəzi surələri Rasulullah sallallahu aleyhi və səlləmin özünü şərh etdiyini rastlaya bilərik. Buna görə də bu mövzunu başlamaq üçün ən yaxşı yer adlandırıram. Bu surənin özünə xas xüsusiyyətlərindən biri də odur ki, bu surəni Rasulullah sallallahu aleyhi və səlləmdən başqa həm də uca Allahın özü şərh edir. Quranda Allah subhanahu wa ta'alanın özünün şərh etdiyi və bizə haqqında xüsusi bir şeylər dediyi başqa bir surə yoxdur. Və bu Fatihənin özünə məxsus xüsusiyyətlərindən biridir. Gəlin Rasulullah sallallahu aleyhi və səlləmin Mədinəyə həcrətindən sonra baş verən bu hadisəyə baxaq. Səhabələrdən olan Əbu Səid bin Əl-Muallâ hədisi belə rəvayət edir. He says kuntu usalli fil masjid fada'ani Rasulullah sallallahu aleyhi və səlləm fəlam ucibhu. Mən məsciddə namaz qılırdım. Bu zaman Rasulullah sallallahu aleyhi və səlləm məni çağırdı, amma mən cavab vermədim. Allah Rasulu daha sonra gəldiyi vaxt ona namaz qıldığım üçün cavab vermədiyimi dedim. Faqal alam yaqul illah. Və o dedi ki: İstəcibu lillahi və lirrasul izə da'akum lima yuhyikum. Sən Allah və Rasulu sizi çağırdığı zaman ona cavab verin. O şeylərdə sizlər üçün həyat vardır. Ayəsini eşitmədinmi? Bu ayə mədəni surə olan Əl-Ənfal surəsində keçir. Bu ayənin hicrətdən sonra nazil olması aşikardır. Çünki bu sahabənin namaz qıldığı məscid, Məscid-i Nəbəvi idi. Və o davam edir. Rasulullah sallallahu aleyhi və səlləm məni çağırdı və dedi ki, Hiyə əzəmü suvar fil Qur'an qəblə ən təxrucə minəl məscid. Sənə bu məscidi tərk edənə qədər Quranın ən əzəmətli surəsini öyrədəcəm. Thumma əxədə biyədi. Sonra o sanki məni bunu öyrənməyə məcbur edəcəkmiş kimi əlimdən tutdu. Fələmmə əradə ən yaxruc dis. Rasulullah sallallahu aleyhi ve sellem məscidi tərk edərkən mənə dedi ki, məscidi tərk etməmiş sənə bir şey deyəcəm. Amma sonra o məşğul oldu. Çünki Rasulullahın başqa insanları öyrətmə və s. kimi işlər də vardı. Bu zaman Əbu Səid hələ də Rasulullahın ona bu surəni öyrətmədiyini xatırladı və dedi, Qultu ləhu ələm təqul lə uallimənəkə surətən hiyə əzəmu surətən fil Qur'an. Ey Allahın Rasulu, Quranın ən əzəmətli surəsini mənə öyrədəcəyini demədinmi? Onun başqa işləri də vardı, amma o, məsciddə qalıb Rasulullahın ona bu surəni öyrətməsini gözləyirdi. Rasulullah sallallahu aleyhi ve sellem Elhamdülillahi Rabbil alemin dedi və bundan sonra Fatihə surəsini oxu. Mən bu hadisəyə biraz ara verib, bəzi şeyləri yaxşı anlamağınızı istəyirəm. Bura Mədinədir. Quranın ilk surəsi olan Fatihə, vəhiyin ilk zamanlarında nazil olmuşdu və tam şəkildə elən ilk surə idi. Bu hadisə bu surənin nazil olmasından çox sonra baş vermişdir. Təbii ki, o zamanda hamı Fatihə və onun fəzilətləri haqqında bilirdi. Bəs niyə Rasulullah sallallahu aleyhi ve sellem bu gənc adamı saxlayıb, ona getmə, sənə Quranın ən əzəmətli surəsini öyrədəcəm demişdi. Bu gənc səhabə də öz-özünə, bu möhtəşəm, əla bir şey olacaq deyirdi. Sonra da Rasulullah ona sanki Fatihədən xəbəri yoxmuş kimi bu surəni söylədi. O bu surəni onsuz da bilirdi. Ancaq bunu bilmək çox önəmlidir. Çünki Rasulullah bizə Fatihənin önəmini heç vaxt unutmamağı və tez-tez xatırlamağı öyrətmək istəyirdi. Siz heç vaxt Fatihəni tam anlamı ilə başa düşdüm deyib davam edə bilməzsiniz. Mən bugün sizə Quran və Rasulullahın sözləri ilə bunu izah etməyə çalışacağım. Daha əvvəl də dediyim kimi, Quranda Fatihədən başqa heç bir surə bu cür açıqlanmayıb. Bu sadəcə möhtəşəmdir. Mən bu surə haqqında oxuyanda anladım ki, mən də bu surənin həqiqi dəyərini anlaya bilməmişəm. Allah Azze ve Celle hər kəsə onun sözlərinin dəyərini anlamağa nəsib etsin. Rasulullah davam edir. Hiyə səb'ul məthəni vəl Qur'anul azim əlləzi utituhu. Səb'ul məthəni. Burada səb'ul 7 deməkdir. Məthəni sözünün isə bir neçə mənası vardır. Əsas yayılmış tərcümə isə budur ki, səb'ul məthəni Fatihənin ayələrinə işarə edərək ən çox təkrarlanan 7 ayə mənasındadır. Yəni, Rasulullah Fatihəni ən əzəmətli surə və ən çox təkrarlanan 7 ayənin olduğu surə adlandırır. Və sonra da deyir ki, bu əzəmətli, böyük olan Qurandır və mənə göndərilmişdir. Yəni, bu Fatihə əzəmətli olan Quranın özüdür və bunları deyən şəxsən Rasulullahdır.
Quran sadəcə bir kitab adı deyil, Quran sözünün mənası oxunan bir şey deməkdir. Yəni, Rasulullahın bu gözəl hədisdə dediyinə əsasən, Quran oxuna biləcək ən möhtəşəm, ən yaxşı kitabdır və oxuna biləcək ən əzəmətli surə də Fatihədir. Buna bənzər başqa bir hədisdə Rasulullah Əbu Hüreyrə radiyallahu anhla danışarkən belə deyir. Ummul Quran, yəni Quranın anası, səb'ul məthənidir, yəni 7 ən çox təkrarlananlardır. Mən əl-məthəni sözünün bir mənasını dedim, amma o biri mənasını isə sonraya saxladım. Buna birazdan qayıdacağım. Fatihənin başqa bir adı da əzəmətli Qurandır. Subhanallah. İndi isə səb'ul məthəni haqqında danışaq. Həmin o ən çox təkrarlanan 7 ayə haqqında. Bu nə deməkdir? Bu söz haradan gəlib? Bu söz Allahın kitabı Quranın 15-ci surəsi olan Hicr surəsində keçir. Bu surə Quranın özünü təsvir edir və Allah buyurur: وَلَقَدْ آتَيْنَاكَ سَبْعًا مِنَ الْمَثَانِي وَالْقُرْآنَ الْعَظِيمِ Biz sənə təkrarlanan 7 ayəni və əzəmətli Quranı verdik. Bu ayələr Məkkədə nazil olmuşdu və Rasulullah sallallahu aleyhi ve sellem bunu o gənc adama illər sonra başa salır və deyir, bilirsənmi, Allah 7 təkrarlananlar dedikdə nəyi qəsd edir? Fatihə surəsini. Mənə heyrətə gətirən başqa bir şey var. Niyə burada məhz əl-məthəni sözü işlədilib? Ərəb dilində tərif üçün çoxlu başqa sözlər də var. Amma bu söz çox fərqli və unikaldır. Sözün kökü əthnə feylidir. Əthnə feylinin kökü isə ərəbcədə tez-tez istifadə olunan və iki mənasını verən ifnəyindir. Thənə sözü bir şeyi ikiyə qatlamaq deməkdir. Məsələn, ərəb dilində torpağı sanki qaldırıb ikiyə qatlayırmış kimi qazmağa, hansı ki adətən bunu bir şey əkəndə edirlər, thəni deyilir. Və yaxud da kağızı ikiyə qatlamaq misalını göstərə bilərik. Thəniyul kitab, kitabı ikiyə qatlamaq deməkdir. Və yaxud da bunu qoşalaşdırmaq, cütləmək kimi də başa düşmək olar. Burası düşündürücüdür. Çünki Quranda hər şey ilə qoşalaşan, cütlənən 7 ayə var. İnşallah bunu dərinləməsinə araşdıracağıq. Yaxşı, bəs bu ayələrin başqa ayələrlə cütlənməsi, qoşalaşması nə mənaya gəlir? Sizə bununla bağlı maraqlı bir şey söyləyim. Hər dəfə namazda Fatihə surəsini oxuduqda biz onu Quranın başqa hissələri ilə cütləyirik. Məsələn, namaz qıldığım zaman birdən-birə Bəqərə və ya Ali İmran surələrindən başlaya bilmərəm. Sadəcə Fatihəni oxuyub başqa bir şey oxumamaq da olar. Amma heç vaxt Fatihəni oxumadan başqa bir surəni oxumaq olmaz. Çünki namazda hər bir surə ilk öncə Fatihə ilə cütlənməlidir. Bilirsiniz bu niyə vacibdir? Çünki bir söhbətə başlanıldığı zaman ilk öncə müqəddimə giriş verilir. Ondan sonra isə əsas mövzu haqqında danışılır. Bu misala uyğun olaraq da Allah bizə göstərir ki, Quranın hansı surəsini oxuyuruqsa oxuyaq, onun girişi, ön sözü, müqəddəməsi Fatihə olmalıdır. Məsələn, namazda Nas surəsini oxuyacaqsansa, onu Fatihə ilə giriş etməlisən. Bu misallar bizim Quran surələri haqqında düşünmə tərzimizi formalaşdırmalıdır. Fatihəni heç vaxt gözdən qaçırmayın. Bu surə sanki gözə taxılan linzadır. Onu gözünüzə taxırsınız və bütün Quranı onun vasitəsilə görməyə başlayırsınız. Elhamdülillahi Rabbil aləmin. Allahın rəhməti, bağışlayıcılığı və şəfqəti. Maliki yevmiddin. Onun hesab gününün sahibi olması. İyyəkə nə'budu və iyyəkə nəstə'in. Bizim ona qarşı öhdəliklərimiz, hidayət olunmağı istəməyimiz və s. Bu duyğu bizim oxuduğumuz hər şeyi, qavrama tərzimizi formalaşdırmalıdır. Məsələn, əsəbi olan birisi bir şey oxuduğunda orada hirs və qəzəb görür və ya qorxaq birisi oxuduğu şeydə qorxu görür. Biz də həmçinin Quranı oxuyarkən orada Fatihəni görməliyik. Bunu etməsək, sanki ikisindən birini ötürmüş kimi olarıq. Bu əl-məthəni sözünün iki mənasından biridir. İndi isə Əbu Səid Əl-Xudri radiyallahu anhın rəvayət etdiyi bu hədisə göz ataq. Qala künnə fi məsirin lənə fəzəlnə fəcaət cariyyətun fəqalə innə səyyidəl həyyi səlim. Biz səyahət edirdik və bu zaman bir qız bizə yaxınlaşıb dedi, ailə başçımızın nasazlığı var. Hamı çıxıb gedib və mənə elə gəlir ki, o zəhərlənib. Onu necə sağaldacağımızı və nə edəcəyimizi bilmirəm. Aranızda onu sağalda biləcək birisi varmı? Əvvəllər, müalicə indiki dərmanlarla olunmurdu. O zamanlar insanlar sözlərlə müalicə edirdilər. İslamda da Rasulullahın buyurduğu rüqyə vardır. Ruqya, Quran oxuyaraq insanları müalicə etməyə deyilir. Faqama ma'aha raculun ma kunna naibuhu bi ruqya faraqa fa bara'a minhu fa amara lahu bi 30 shatan wa saqa lana labanan.
Bu zaman aramızdan birisi, mən onu sağaldaram dedi və içəriyə keçib bir şeylər oxudu. Biz onun nə oxuduğunu bilmədik, amma xəstə adam sağalmışdı. Ev əhli o qədər sevindi ki, bu əməl qarşısında adama 30 qoyun və bir qədər süd hədiyə olaraq təklif etdi. Bu adam geri dönəndə biz ondan nə oxuduğunu və adamı necə sağaltdığını soruşduq. Biz ona, rüqyada təcrübəli və bacarıqlısan deyə soruşduq. O isə dedi, mən heç kimi Quranın anası olan Fatihədən başqası ilə müalicə etmədim. Mən onu oxudum və adam sağaldı. Biz də bunun qarşılığında edilən təkliflərə qarşı adamlara, biz Rasulullahdan bu işin hökmü ilə bağlı soruşmayınca sizdən bir şey qəbul etməyəcəyik, deyib oradan ayrıldıq və Mədinəyə qayıtdıq. Sonra isə Rasulullaha bu hadisəni danışdıq və o dedi, məkana yudrihi ənəha rüqya. Ona bunun rüqya olduğunu kim söyləmişdi? Bu adam Fatihənin rüqya olduğunu öz-özlüyündən bilməsi təəccüblüydü. Sonra isə Rasulullah dedi, o hədiyələri alın və aranızda paylaşın. Subhanallah. Bununla da Rasulullah Fatihə ilə edilən rüqyənin həqiqətən də Allah tərəfindən bir şəfa olduğunu təsdiqlədi. İbn Abbas radiyallahu anhum Rasulullahdan rivayet eləyir ki, Beynəmə Cibrilu qaidun əndə nəbi s.ə.v. Səmi'nə nəqidən min fəvqihi fərafa rəsəhu. Biz oturmuşduq. Rasulullah Cəbrail ə.səlamın da bizimlə bərabər olduğunu dedi. Bu zaman Rasulullah səmadan çox gür bir səs eşitdi və üzünü səmaya tutdu. Həzə babun minə səmə futihəl yəvm, ləm yuftəh qattu illəl yəvm. Cəbrail, səmada daha öncə heç vaxt açılmayan bir qapı açıldı. فَنَزَلَ مِنْهُمْ مَلَكٌ Və oradan yerə bir mələk indi. فَقَالَ هَذَا مَلَكٌ نَزَلَ إِلَى الْأَرْضِ لَمْ يَنْزِلْ قَطُّ إِلَّا الْيَوْمِ Bu mələk daha öncə heç vaxt yerə inməmişdi, dedi. Bu mələk sadəcə bir məqsəd üçün gəlmişdi. Rasulullaha salam verib dedi, أَبْشِرْ بِنُورَيْنِ اُتِيْتَهُمَا لَمْ يُؤْتَهُمَا نَبِيٌّ قَبْلَكَ Səndən öncə heç bir peyğəmbərə verilməyən iki nur üçün müjdələr olsun. Fatihatul kitab və xavatimu suratil bəqara. Bunlardan biri Fatihə, digəri isə Bəqərə surəsinin son ayələridir. Lən təqra'a bi harfin minhə illə u'titəhu Subhanallah. Bu necə də gözəl müjdədir. Bir mələk Fatihə və Bəqərənin son ayələrinin fəzilətlərini anlatmaq üçün səmadan inir və bu ayələri oxuyan hər kəs oxuduğu hər bir hərfin qarşılığını alar deyir. Biz Fatihəni oxuduğumuz zaman Allahdan nə istəyirik? Ondan bizi hidayət etməsini istəyirik. Əgər ki biz səmimi qəlblə Fatihəni oxusaq, o zaman bizim istəyimiz geri çevrilməz. Bu, Allahın yerə daha öncə heç vaxt enməyən bir mələk vasitəsilə bizə etdiyi bir vəddir. 4-cü hədis. Əbu Hüreyrə Rasulullah sallallahu aleyhi ve selləmindən rivayet eləyir. Fiha bi ummil Qur'an fehiya xidac, thalathun ghayru tamam. Hər kim namaz qılar və kitabın anasını oxumazsa, diqqət edin, o Fatihəni oxumazsa demir, kitabın anası deyir. Necə ki, ana ilə övlad ayrılmazdır, həmsinin Fatihə də Quranın anası olduğu üçün onları ayırmaq olmaz. Hər bir ana öz övladının qayğısına qalar. Fatihənin bizim Quranı necə anlamağımızın qayğısına qaldığı kimi. Və sonra Əbu Hüreyrə deyir, Bəs imam arxasında namaz qılanda nə edək? Bu zaman biz Fatihəni oxumuruq axı. Rasulullah da o zaman ürəyində oxu dedi. İnni səmi'tu Rasulullah s.ə.v. yəqul, qala Allahu ta'ala qasamtu s-salata bayni və bayna 'abdi. Digər bir hədis. Bu hədis Quran haqqında olan ən düşündürücü hədislərdən biridir. Əbu Hüreyrə deyir ki, mən Rasulullahın belə dediyini eşitdim. Allah deyir ki, diqqət edin, burada Allah özü Fatihəni təfsir edir. Allah bundan öncə Fatihəni səbul məthəni olaraq təfsir etmişdi və o, yenə də Fatihəni bu hədisdə birbaşa təfsir edir. Bu cür hədislərə qudsi hədislər deyilir. Allah Azze və Cəllə buyurur, mən, mənim və qulum arasında olan ibadəti iki hissəyə ayırdım və mənim qulum istədiyi hər şeyin qarşılığını alacaq. فَإِذَا قَالَ الْعَبْدُ الْحَمْدُ لِلَّهِ رَبِّ الْعَالَمِينَ Əgər ki, qulum əlhamdülillahi rabbil aləmin, həmd aləmlərinin Rəbbi olan Allahadır, deyərsə, məni tərifləmiş və mən həmd etmiş olar. Əgər ər-Rahmanir-Rahim deyərsə, qala Allahu Teala əsnə aləyyə abdi,
Bu zamanda məni tərifləmiş olar. Diqqət edin, burada əthnə sözü işlənib. Əthnə sözü məthəni kimi tərifləmək anlamındadır. Bu sözün bir mənası cütləmək, ikinci mənası da tərifləməkdir. Buradakı mənası da Allaha bir şeylə əlaqələndirməkdir. Əthnə aleyhi xeyran, əv əthnəhu xeyran, əthnəhu şarran. Misal üçün birini yaxşılıq və ya pisliklə əlaqələndirmək kimi. Buna görə də qul Ər-Rəhmənir-Rəhim deyəndə Allahla şəfqəti, rəhməti və qayğını əlaqələndirir. Ona aid edir. When my servant says Maliki yawmiddin, qala majjadani 'abdi. Qulum Maliki yawmiddin, yəni hesab gününün sahibi deyərsə, bu zaman mənim şanımı, əzəmətimi qəbul etmiş olar. Ərəb dilində təmcid sözü birinin əzəmətini qəbul etmək deməkdir. Başqa bir hədisdə də bu cür rəvayət edilir. Əgər Məliki Yevmiddin deyərsə, o zaman bütün işlərini mənim öhdəmə buraxmış olar. Və izə qala və iyyəkə nə'budu və iyyəkə nəstə'in qala hədə beyni və beynə abdi və li abdi mə səəl. Və əgər qulum desə ki, yalnız sənə ibadət edib, yalnız səndən istəyirik. Bu qulumla mənim aramdadır və mən ona istədiyini verərəm. فَإِذَا قَالَ اِهْدِنَا الصِّرَاطَ الْمُسْتَقِيمَ صِرَاطَ الَّذِينَ أَنْعَمْتَ عَلَيْهِمْ غَيْرِ الْمَغْضُوبِ عَلَيْهِمْ وَلَا الضَّالِّينَ İnsan Fatihənin bizi doğru yola yönəlt, nemət verdiyin kəslərin yoluna, qəzəbə düçar olanların və azanların yoluna yox, mənasına gələn son hissəsini də oxuduqda Allah deyər. Bu mənim qulum üçündür. O istədiyinin qarşılığını alacaq. Nə də gözəl hədisdir bu. Allah bu surəni həm özü təfsir edir, həm də bu surəni bizimlə öz arasında bir söhbətə çevirir. Nə vaxt ki mən yerdə əlhamdülillah deyirəm, Allah bunun qarşılığına mənə səmadan cavab verir. Mən Ər-Rəhmənir-Rəhim, Maliki Yevmiddin, İyyəkə nə'budu və İyyəkə nəstə'in dediyim zaman, Allah hər ayəyə qarşılıq mənə cavab verir. Oxuduğumuz hər bir vaxt, bu sözləri dediyimiz hər bir zaman. Bu valeh edicidir. Fatihə yalnızca Allahın təfsir etdiyi deyil, həm də hər bir ayəsi barəsində danışdığı bir surədir. Buna görə də bu ayələr ən çox təriflənənlərdir. Bunlar həmin ayələrdir ki, Allah bunları oxuyanların özlərini tərifləyir, onlarla özü arasında əlaqə yaradır. Bu da Əl-Məthəni sözünün mənalarından biridir. Bundan başqa hansı bir şeylə Allahla özümüz də fərqinə varmadan birbaşa belə ünsiyyətə girə bilərik? İnanılmazdır. Əgər bu hədisi diqqətlə incələsək, görərik ki, üç hissədən ibarətdir. Birinci hissəsi bizim Allah üçün nə etdiklərimizlə bağlıdır. Orta hissədə yalnız sənə ibadət edib, yalnız səndən istəyirik dedikdə, bu Allahla bizim aramızda olur. Son hissədə isə bizi doğru yola yönəld, nemət verdiyin kəslərin yoluna, qəzəbə düçar olanların və azanların yoluna yox dedikdən sonra, Allah da bu qulum üçündür, deyər. Diqqət edin, birinci hissədə bizim Allah üçün nə etdiyimizdən, orta hissədə Allahla bizim aramızdakı məsələdən, sonda isə Allahın bizim üçün nə etdiyindən danışılır. Hər şey necə də bir intizam içindədir. Bu da Əl-Məthəni sözünün mənalarından biri olan əlaqələndirməkdir. Biz Fatihəni təfsir etmək üçün istifadə olunan Məthəni sözünün vasitəsilə Quranın gözəl sirlərindən birini öyrənirik. Qurandakı hər şey bir-biri ilə əlaqəlidir. Allah bizə bir şey öyrətdiyi zaman onu başqa bir şey ilə əlaqələndirir. O, gündüz haqqında danışarkən onu gecə ilə əlaqələndirir və ya cəhənnəmdən bəhs edərkən onu cənnətlə əlaqələndirir. O, hər şeyi bir-biri ilə əlaqələndirir. Bəzən bu açıq-aşkar görünür, bəzən də yox. Amma Quranın böyük bir hissəsində bu əlaqələndirmələrə rast gəlmək olar. Söhbətimizi bitirmədən əvvəl sizə Fatihə ilə bağlı olan Məthəni sözü haqda daha bir şey demək istəyirəm. Allah bizə bu 7 ayənin yalnızca tam bir uyum içində əlaqələnən ayələr olduğunu deyil, həm də bunların ən möhtəşəm ayələr olduğunu söyləyir. Son olaraq, Fatihə haqqında öz şəxsi təcrübələrimi sizinlə bölüşəcəm və biz bitirəcəyik inşallah. Fatihə ilə bağlı olan bəzi şeylər həqiqətən də unikaldır. Birincisi, əgər siz həmd sənanın yalnız Allaha aid olduğunu tam anlamı ilə başa düşsəniz, Əlhamdülillahi Rabbil Aləmin, Ər-Rəhmənir-Rəhim, Maliki Yevmiddin. Bunlar hamısı Allahın kim olduğu ilə bağlı çıxarılan nəticələrdir. Bu, Allahın kimliyi ilə bağlı olan bir elmdir. Siz sadəcə bu üç ayəni elm adlandıra bilərsiniz. İyyəkə nə'budu və İyyəkə nəstə'in isə edilən əməlləri bildirir. Yalnız ona ibadət edib, yalnız ondan istəmək bizim Allah üçün etdiklərimizdir.
Görürsünüzmü? Allah haqqında olan elmlə Allah üçün etdiyimiz əməllər əlaqələndi. Elm və əməl arasında əlaqə yarandı. Son hissəyə də nəzər salaq, bizi doğru yola yönəlt. Nədir bu doğru yol? Bu, bizdən öncə gələn və nemət verilən, qurtulan şəxslərin yoldur. Bu insanlar doğru elmə sahib idilər və onunla əməl etmişdilər. Onlar elmlə əməl arasında doğru əlaqə qurmuşdular. Bəs qəzəbə düşər olanlar kimlərdir? O kəslər ki, doğru olanı bilirdilər, amma buna baxmayaraq ona əməl etmirdilər. Onlar qəzəbə layiq olanlardır. Bu qəzəb olunan insanların halıdır. Onların ilmi var idi, amma bununla əməl etmirdilər. İstəyi olub da əməl etməyənlər də uzanlardır. Niyə? Çünki əməl etmək istəsələr də elm öyrənməmişdilər. Dönüb baxdığımızda görürük ki, elm və əməl mütləq bir uyum içindədir. Hər şey elmlə başlayır, sonra biz onunla əməl etmək istədiyimizi deyirik. Sonra da Allah bizə elmlə əməl edənlərin, elmi olub əməl etməyənlərin və elmsiz şəkildə əməl edənlərin durumunu bildirir. Bu mükəmməl bir əlaqələndirmədir. Subhanallah. Sizinlə bölüşmək istədiyim başqa bir əlaqələndirmə daha var. Fatihə ilə bağlı bu cür şeylər çoxdur, amma mən son bir neçəsini daha sadalayacağam. İnşa-ül-xabr. Mən bunu çox sevirəm. İnşa sözü ərəbcədə emosiyalar ifadə edən bir şey söyləməkdir. Xabr da bir şeyi xəbər vermək deməkdir. Elhamdülillahi Rabbil aləmin. Təkcə bu ayə başdan sona qədər bizə inanılmaz biliklər verir. Mən bu mövzu haqqında saatlarla danışa bilərəm. Bu sözlərin altında nə yatır? Xabr. Xəbər. Misal üçün, bəzən işə gecikirsiniz və tıxacdasınız. Bir yolunu tapıb özünüzü işə çatdırırsınız. Maşını saxlayıb ofisə daxil olursunuz, saata baxırsınız, gecikməmisiniz. Dərindən nəfəs alıb, əlhamdülillah deyirsiniz. Siz bunu deməklə bir xəbər vermiş olmursunuz. Yalnız emosiyalarınızı ifadə edirsiniz. Fatihə bir şeyi xəbər verməklə emosiyaların ifadəsi arasında möhtəşəm bir sintezə malikdir. Bəli, əlbəttə ki, həmd sanalar Allaha aiddir. Əlbəttə ki, Rəhmən və Rahim hesab gününün sahibidir. Bunlar hamısı faktlardır. Amma eyni zamanda bunları deyərkən sizin qəlbinizin sanki bu sözlərə az olduğunu hiss edirsiniz. Eyni ilə işə çatanda əlhamdülillah dediyiniz kimi. Buna görə də bu surə elm və emosiyanı inanılmaz dərəcədə bir-biri ilə əlaqələndirir. Ağlımızda və qəlbimizdə eyni anda nə baş verdiyini göstərir. Sizə deyəcəyim son əlaqələndirmə isə mərhəmət və ədalət arasında olan əlaqədir. Bir tərəfdən Allahın onlara qarşı mərhəmətli olmasını ümid edən insanlar, hansı ki bu Ər-Rəhmənir-Rəhim ayəsində açıqlanıb, digər tərəfdən də Allahın yalnız ədalətlə hökm verəcəyini düşünən insanlar. Əgər Allah mərhəmət və ədaləti ilə deyil, yalnız ədaləti ilə hökm versə, o zaman bizim heç birimiz qurtula bilməyəcək. Çünki bizim heç birimiz pis əməllərimizi örtəcək qədər yaxşı əməllər görməmişik. O hər zaman bizim yaxşı əməllərimizi misli ilə artırır. Hər hərfə 10 savab qazanmaq, sadə bir dua ilə minlərlə əcər almaq kimi əməllər buna misal göstərilə bilər. Diqqət edin ki, Allah bizə yaxşı əməllər görmək üçün nə qədər fürsət yaradıb. Amma biz pis bir əməl işlədikdə isə onun özü qədər cəza alacağıq. Hətta bu halda belə, əgər tövbə etsək, bunlar bağışlanır. Bunların hamısı Allahın rəhmət tərəzisinə qoyulmuş kimidir. Amma Allahın yalnız rəhmət haqqında düşünmək insanı arxayınlaşdıra bilər və insanlar onsuz da nə etsəm də Allah mənə əff edəcək və ya bilirəm ki, haram işlər görürəm, amma bunlar o qədər böyük şeylər deyil, o rəhmən və rəhimdir deyərək bu vəziyyətdən sui-istifadə edir və bu balansı pozur. Ona görə də Məliki Yevmiddin çox önəmlidir. Bəzi insanlar da Allahdan o dərəcə qorxurlar ki, onlar yalnız Allah məni cəzalandıracaq, məni yandıracaq, məni cəhənnəmə atacaq deyə düşünürlər. Onlar qorxuda həddi elə aşırlar ki, Allah onların qəlblərində yalnızca cəzalandıran kimi qalır. Amma Fatihə nə edir? Bir tərəfdən Rəhmən və Rəhim olan Allahın mərhəmətinə sığınmağı, digər tərəfdən də bundan suyu istifadə etməməyi və balansı qorumağı bizlərə öyrədir. Bu, mənimlə onun arasındakı əlaqəni də tənzimləyir. Mən ona ibadət edəcəyimi İyyəkə nə'budu ilə təsdiq edirəm. O da mənə necə cavab verəcəyini İyyəkə nəstəin ilə deyir. Deməli, biz Allah üçün bir şey etdikdə, o da bizə qarşılığını verir. Bu, Allah üçün etdiklərimizlə onun bizə bəxş etdikləri arasında bir balansdır. Hər cəhətdən bu surənin ayələri mükəmməl şəkildə əlaqələndirilib və yenə də əlaqələndirilib. Buna görə də bu surəyə Səb'ul Məthani vəl-Qur'anil Əzim deyilir. Allah bizlərə bu inanılmaz surəni hər oxuduğumuzda onun dəyərini və mənasını həqiqətən dərk etməyə yardım etsin. Barakallahu li və ləkum, əssəlamu aleykum və rəhmətullahi və bərəkatuhu.